Seçki prosesini MDB ölkələrindən olan çox sayda müşahidəçi izləyir. İndiyədək onlar hər hansı pozuntu qeydə almayıblar. Bunu CBC açıqlamasında MDB müşahidə missiyasının rəhbəri, MDB İcraiyyə Komitəsinin sədri Sergey Lebedev deyib. Bildirib ki, missiyaya 8 MDB ölkəsindən 221 müşahidəçi daxildir. Sərsatlarından onlar Azərbaycanın bütün bölgələri üzrə bölünərək seçkini izləyirlər. Biz seçkiyə hazırlığı artıq martın 20-sindən izləyirik. Vurğulamaq istərdik ki, burada seçkiyə çox yaxşı hazırlıq getdi. Bugün də praktikada gördük ki, seçki çox yaxşı təşkil olunub. Hər şey çox sakit keçir. Hətta seçicilərin çox olduğu yerlərdə növbələr yaranır. Təşkilatçılar hər şeyi çox yaxşı, sakit idarə edir. İnsanlar növbə ilə gözləyir, qeydiyyatdan keçir. Təbii ki, biz hər şeyi izləyə bilmirik. Buna görə yerli müşahidəçilərdən də soruşuruq. Çox məmnuniyyətlə qeyd etmək istərdim ki, yerli müşahidəçilər də seçkinin sakit keçdiyini deyirlər. Qayda pozuntularının olmadığını bildirirlər. Mən özüm günün birinci yarısında ona yaxın məntəqəyə baş çəkmişəm. Gördüklərim ümid verir ki, seçki sakit və mütəşəkkil qaydada başa çatacaq.